Salam izləyicilər və kanalın abunəçiləri, necəsiz? Sizə bir neçə ədəd maraqlı banknot nümayiş etdirəcəm. Stol üstündə gördüyünüz banknotlar Almaniya Demokratik Respublikasına aiddir. Bildiyiniz kimi, II Dünya müharibəsindən sonra SSRİ və digər dövlətlərin təki ilə Almaniya dövləti Almaniya 2 yerə bölündü: Federativ Almaniya Respublikası və Demokratik Almaniya Respublikası. Bu 46-cı ildən 80-ci illərə qədər davam edən bir dövlət oldu. Hər ikisi daha sonra Berlin divarlarını aşdırdılar və birləşib yenidən bir bütün Almaniya oldular. Bu qeydnotlar Demokratik Respublikaya aiddir. 5 mark yani 1 mark 1975 5. yıl. Çok e, sıradan bir banknot değil. Yani çok adi test yapılan banknotlardan hesap edilmir bunlar. Rübet nominal 20 mark 1975 5. yıl. Çok güzeldi. yaşıl rəngdə əsasən. Yaşıl rəngdə yaşıl rəng ümumiyyətlə banknotlarda çox gözəl göstərilir. Və burada da hər halda məktəb təsvir edilib. Uşaqlar məktəbə məktəb qapısından girib və çıxırlar. Bu isə 50 mark. 50 mark 1971-ci ilə aiddir üzerindəki bu kişi də hər halda tanıdır. Friedrich Engelsdir bu kişi. Sosialist ideologiyasının banilərindən biridir. Burda isə e, sənaye bölğəsi, yəni zavod və fabriklər təsvir edilir. Bu da təbii ki Almaniya Demokratik Respublikasının gerbidir. Yəni bunu tanıdır. Çoxlu monetləri olan bir respublika idi, bir dövlət idi. Su nişanı olaraq burada da Karl Marksın təsviridir. Hələ ki bu banknotdan məndə cəmi 3 nominal var. Digər nömrələri də tapa bilərəm. Açığı cəhd etmirəm. Özünüzə yaxşı baxın. Kolleksiyanız bol olsun.